Bu yaxınlarda əf sərəncamının imzalanacağı gözlənilir. Əf məsələləri komissiyası toplaşaraq daxil olan müraciətlərə baxıb. Əf komissiyasına müraciətlər məhkumlar, onların vəkilləri, ailə üzvləri tərəfindən daxil olur. Komissiya üzvləri rəy hazırlayaraq ölkə başçısına təqdim edəcək. Konstitusiyaya görə əf sərəncamının verilməsi prezident İlham Əliyevin səlahiyyətindədir. Xatırladaq ki, ötən il əf sərəncamı 423 nəfərə şamil olunmuşdu. Bu il də 500 məhkumun əf ediləcəyi gözlənilir. Azərbaycanın müstəqillik tarixində 63 əf fərmanı imzalanıb və indiyədək 7000-ə yaxın şəxs azadlığa çıxıb. 2003-cü ildən bu günə qədər isə prezident İlham Əliyev tərəfindən imzalanmış əf sərəncamları nəticəsində 3700-ə qədər şəxs cəzadan azad edilib. Mövzumuzu studiyada prezident yanında əf komissiyasının üzvü Əlməmməd Nuriyevlə müzakirə edəcəyik. Xoş gördük Əlməmməd müəllim. Xoş gördük. Əlməmməd müəllim, bu ay gözlənilən əf sərəncamı cəmiyyətdə indidən rezonanslar doğurub və cəmiyyətin böyük marağı ilə qarşılanıb. Və biz bu marağı nəzərə alaraq real vaxtın müsahibəsini əf mövzusuna həsr etməyə qərar verdik. Sizə daxil olan müraciətlərin araşdırılması istiqamətində hansı işlər görürsünüz və bu araşdırma davam edirmi bugünə qədər? Təşəkkür edirəm. Doğrudan da ilin əvvəlindən başlayaraq, hətta mən deyərdim ötən ilin sonundan başlayaraq, əf sərəncamı ətrafında ictimai bir müzakirələr gedir. Bu ciddi ictimai maraq doğuran bir məsələdir. Biz başa düşürük ya cəmiyyətin buna marağını. Və fevral ayından başlayaraq əf məsələləri üzrə komissiya öz iclaslarını keçirməyə başlamışdır. Qanunvericinin tələblərinə görə müxtəlif məhkumlar və eyni zamanda onların nümayəndələri, səlahiyyətli nümayəndələri, vəkilləri müraciət edə bilər birbaşa. Əf olunması ilə bağlı, amma eyni zamanda ombudsman, penitensiar xidmətinin rəhbərliyi, Milli Məclisin deputatları, yerli və beynəlxalq qeyri-hökumət təşkilatlarının rəhbərləri də vəsadət qaldıra bilərlər, ayrı-ayrı məhkumların əf olunması ilə bağlı. Amma bir mənalı surətdə onu demək istərdim ki, əf yalnız o şəxslər əf üçün müraciət edə bilər ki, o şəxslər barəsində əf üçün vəsadət qaldıra bilər ki, onlar barəsində məhkəmənin qanuni qüvvəyə minmiş hökmü vardır. Yəni məhkum olunmuş şəxslər. Amma burada da bir fərqli bir yanaşma onunla bağlıdır ki, bu hüququn yaranması üçün də müəyyən müddətin keçməsi bağlıdır. Belə ki, böyük ictimai təhlükəli olmayan cinayətlərə görə əf üçün müraciət dərhal, həkəmənin qanuni qüvvəyə minmiş hökmündən dərhal sonra. Bu, islah işlərinə də aiddir, azalda məhrum etməyə əlaqədar olmayan cəzalara aiddir. Dərhal müraciət edə bilər. Amma az ağır cinayətlərə görə azalda məhrum etmiş şəxslər cəzanın üçdə birini çəkəndən sonra müraciət hüququ yaranır. Ağır cinayət və xüsusilə ağır cinayət etmiş şəxslər üçün isə müraciət cəzanın yarısını çəkəndən sonra müraciət etmək yaranır bir qayda olaraq. Ömürlük azadlıqdan məhrum etmə cəzasına məhkum olmuş şəxslər isə cəzasının 10 il çəkdiyindən sonra müraciət etmək hüququ yaranır bu baxımdan. İndi və bu müraciətlər daxil olandan sonra Əf komissiyasının katibliyi və prezident administrasiyasının hüquq mühafizə orqanları və müdafiə məsələləri şöbənin əf sektoru həmin daxil olan müraciətlərin məlumat bazasına daxil edilməsinə başlayır və eyni zamanda həmin müraciətlərlə bağlı araşdırmalara başlayır. Müvafiq strukturlardan rəylər alınır və məlumatlar toplanır bütövlükdə. Bu məlumatlar toplandıqdan sonra tam olaraq arayış hazırlanır və bu təqdim olunur komissiyanın sədrinə. Komissiyanın sədri bu arayışlar daxil olduqca iclasları çağırır və iclaslarda müzakirələr olunur hər bir müraciətlə bağlı. Yeri gəlmişən qeyd etməliyəm ki, komissiyaya daxil olan müraciətlərə fərq qoyulmadan, ayrı seçilik edilmədən hər kəsin müraciətinə daxil olur. Bu, çünki komissiyanın, belə deyək ki, əsasnaməsində hər nəzərdə tutulub, daxil olan istənilən müraciətlərə baxılmaq. Əlbəttə ki, bu müraciətlərin hər şeydən əvvəl bayaq söylədiyim kimi əsas olmalıdır. Yəni, müraciət üçün əsasın yarandığı olan müraciətlərə. Bəzi müraciətlər var ki, onlar vaxtı çatmayan müraciətlərdir. Yəni, onlar üçün müvafiq qanunverici nəzərdə tutulmuş qayda əməl etmək onlara baxılmamış saxlanılır. Növbəti, belə deyək ki, iclasları, növbəti üçün iclaslarına saxlanıla bilər. Və bu, fevral ayından artıq müraciətlərə baxılır. İndiyə qədər yüzlərlə müraciətlərə baxılmışdır. Və hər bir müraciət, hər tərəfli obyektiv araşdırılır və təsadüfi deyil ki, iclaslar indiyə qədər davam edir. Bu da müraciətlərin o diqqətlə araşdırmasının nəticəsidir, hər tərəfli yanaşmasının nəticəsidir. Hörmətli sədrimiz, müraciətlərlə bağlı baxılarkən hər kəsin o müraciətlərlə bağlı fikir söyləməyinə hər tərəfli imkan yaranır. Yəni burada və sonra ya səs vermə qaydasında bu məsələ həll olunur, ya da konsensus qaydasında, yəni burada
Və müvafiq rəylər hazırlanır. O rəylər tövsiyə edici xarakterləşir və bütün rəylər cənab prezidentə təqdim olunacaq. Əl-Məhəmməd müəllim, proses nə zaman yekunlaşacaq və siyahı prezidentə təqdim olunacaq? Mən güman edirəm ki, yaxın günlərdə, yaxın zamanlarda artıq proses yekunlaşmağa doğru gedir. Bizim çoxsaylı iclaslarımız olmuşdur və orada yüzlərlə müraciətlərə baxılmışdır. Və güman edirəm ki, çox yaxın vaxtlarda bu proses yekunlaşacaqdır, iclaslar başa çatacaqdır və daha sonra isə əlbəttə ki, siyahilər və o rəylər təqdim olunacaq cənab prezidentə. Cənab prezident artıq müəyyənləşdirəcək ki, kimlər əfsər əncamına daxil ediləcək, kimlər edilməyəcəkdir. Əl-Məhəmməd müəllim, F komissiyasına daxil olan müraciətləri siz araşdırırsınız, komissiya üzvü kimi, onlardan da birisiniz. Və araşdırma zamanı hansı meyarlar əsas götürülür? Ev məsələrizə komissiyanın əsasnaməsi var. Bu, yeri gəlmişəm, bu komissiyanın əsasnaməsi açıqdır və internet saytlarında var, eyni zamanda eqanun.gov azda da var. Yəni, açıq, hər kəsin ora daxil olub bu məsələ əsasnamə ilə tanış olmaq hüququ var. Və əsasnamədə konkret olaraq göstərilir ki, müraciət hansı qaydada edilə bilər. Birinci, mən bayaq söylədim, müraciətin yaranması üçün əsaslar, kimin nə vaxt müraciət etmək üçün. İkinci, müraciətdə hansı rekvizitlər olmalıdır. Məhkumun adı, atasının adı, soyadı, etdiyi cinayət, nə vaxt cinayət, məhkəmə qərar qəbul edib, cəzanın bitməsinə nə qədər vaxt qalıb. Eyni zamanda məhkumlar öz ailələri barədə məlumat verir, səhhətinin vəziyyəti ilə bağlı. Bütün bu məlumatları orada həmin ərizələrdə göstərilir. Amma hansı kriteriyalarla baxılır? Hər şeydən əvvəl Əfv Komissiyasının üzvləri yenə də əsasnamədə göstərilir. Birincisi, cəza məhkum olunmuş şəxsin şəxsiyyəti ilə bağlı məsələ. Etdiyi cinayətin xarakteri ilə bağlı, təhlükəlilik dərəcəsi nədən ibarət? Etdiyi cinayətin müddət nə qədər müddət keçmişdir etdiyi cinayət, cəzanın verildiyi müddət. Başqa tərəfdən burada mühüm məsələdə milli maraqlar, ölkənin təhlükəsizliyinə nə dərəcədə ziyan vurulub, nə dərəcədə ziyan vurula bilər? Bu məsələlər aydınlaşdırır. Eyni zamanda dövlətin maraqları, ictimaiyyətin maraqları. Çünki elə cinayətlər var, birbaşa ictimai münasibət, cinayət hər zaman ictimai münasibətlərə ziyan vurur, zədə vurur. Amma bəzi hallarda o elə cinayətlər olur ki, çox ciddi ictimai rezonans doğuran cinayətlərdir. Burada təkcə belə deyək ki, zərər çəkmiş və yaxud məhkum məsələsi deyil. Burada böyük bir sahiyə münasibətlərə ziyan vurur. Bunlar nəzərə alınır. Eyni zamanda məhkumun səhhəti nəzərə alınır. Səhhətinin vəziyyəti, ailə vəziyyəti nəzərə alınır. İslah meyilliliyi nəzərə alınır. Nə dərəcədə özünü o cəza çəkmə məsələsinə aparır. Ən vacib məsələlərdən biri zərər çəkmişin bu məsələdə mövqeyi nədən ibarətdir. Çünki bəzi hallarda biz bu fikirlərə də rast gəlirik ki, şəxs cinayət eləyib, müəyyən müddət cəza çəkib, o azad edilir. Elə deyil. Axı, bəs digər tərəfdə zərər çəkmişin mövqeyi, zərər çəkmişin mövqeyi nəzərə almamaq olar mı? Əgər şəxs qətlə yetiribsə və yaxud da ki, nəqliyyat hadisəsi nəticəsində çoxsaylı insanlar öldürülürsə və yaxud da ki, belə deyək ki, əmlakı yandırılıb, əmlakına ziyan vurulub. Bütün bunlar hallarda zərər çəkmişin də mövqeyi nəzərə alınır. Biz baxırıq, o cinayətlərə baxırıq. Bəzi hallarda o barışıq varmı ümumiyyətlə prosesdə? Çünki qətl edilib, müddət keçib da ki, bir xeyli sonra çıxıb, bəs qisasçılıq məsələsi meydana çıxa bilər və dövlət bu məsələləri bütün hallarda nəzərə almalıdır. Eyni zamanda burada zərər çəkmiş qismində təkcə belə deyək, konkret olaraq fiziki şəxs yox, dövlətin özü də çıxış edib. Bəlkə vətənə xəyanət edib, dövlətə xəyanət edib, görün, terror hərəkətinə yol vermişdir. Burada zərər çəkmiş həm konkret şəxslərdir, həm də eyni zamanda bütövlükdə dövlətin bu istiqamətdə apardığı siyasətə zərbə vurur. Görün, nə qədər. O baxımdan da bütün bunlar nəzərə alınır. Bunlar arasında balans müəyyənləşdirilir. Daha sonra, əlbəttə ki, müvafiq rəyin hazırlanması ilə bağlı qərar qəbul edilir. Rəy. Və bu, hər bir halda da ya səs vermə olur, dövlükdə. İndi elə məsələlər var ki, konsensus olmaya bilər. Yəni, fərqli fikirlər səslənə bilər. Bu da təbiidir. Bu da olub, praktikada da olur. Və onda səs vermə ilə olur. Əgər müəyyən müddət azaldan məhrum etmə cəzası da burada səslərin yarıdan çoxu lehinə səs verirsə, o müsbət rəy hazırlana bilər. Əgər bu ömürlük azaldan məhrum etmə aid olmuş şəxsə aid isə, burada artıq komissiya üzvlərinin 1/3 səs verməlidir lehinə. Ötən ildə ömürlük azaldan məhrum etmiş şəxslərin 2-si ilə bağlı onların cəzasının müddətli azaldan məhrum etmə cəzasına keçirilməsi ilə bağlı qərar qəbul edilib. Qanunvericiliyə görə
ümumilik azadlıqdan məhrum edilmiş şəxslər barəsində əf olunacaqsa, o 25 ilə qədər azadlıqdan məhrum etmə cəzası ilə əvəzlənə bilər. 25 ilə qədər. Ola bilsin ki, dərhal da azad oluna bilər. Yəni, çəkdiyi cəza ilə kifayətlənə bilər və yaxud da ki, 25 ilə qədər azadlıqdan məhrum etmə cəzası ilə əvəzlənə bilər. Mən orada xüsusi olaraq vurğulanmaz 25 ilə qədər söhbət gedir. Yəni, 5 ildə ola bilər, 10 ildə ola bilər və yaxud da ki, olmaya da bilər, 25 ildə ola bilər. Ömürlük azadlıqdan məhrum etmə cəzasına məhkum olmuş şəxslərin sayı Azərbaycanda hardasa 278 nəfərdir indi. Onlardan bir çoxunun cəzaların müddəti artıq 20 ildən artıqdır. Bununla bağlı hökumət tərəfindən müəyyən bir işçi qrup yaradılır və o işçi qrup bu məsələləri öyrənəcəkdir əlbəttə ki. Siz bilirsiniz ki, ömürlük azadlıqdan məhrum etmə cəzasına məhkum olmuş şəxslərin onlar xüsusilə ağır cinayət törətmiş şəxslərdir. Yəni, Azərbaycan cinayət məcəlləsinə görə ömürlük azadlıqdan məhrum etmə cəzası o zaman şəxs təyin olunur ki, o xüsusi amansızlıqla cinayət etmiş və yaxud killer olmuş, terror hərəkətlərində yol vermiş şəxslərdir, iki və daha çox şəxsin öldürmüş şəxslərdir, xüsusi amansızlıqla. Yəni, bu baxımdan bu məsələlər hər zaman diqqətlə araşdırılmalıdır. Xüsusilə də burada zərər çəkmişin maraqları da xüsusi olaraq nəzər almalıdır. Burada bayaq söylədim ki, dövlətin maraqlarıdır. Nəzər, ictimaiyyətə nə dərəcədə bu ictimai rezonans verə bilər? Bütün bunlar nəzərə alınmalıdır. Onlar barəsində qərar qəbul edilir. O baxımdan bu məsələlərin araşdırılması, öyrənilməsi ilə bağlı bir işçi qrup fəaliyyət göstərəcək. Cəzasının 25 ilini çəkən və son 5 ildə qüsursuz, belə deyək, davranış göstərən şəxslərlə bağlı məhkəmə vaxtından əvvəl şərti azad etmə institutunu tətbiq etmə bilər. Bu məsələlər bu da qanunvericinin tələbləridir. Ona görə də müəyyən təbii ki bu istiqamətdə belə deyək araşdırmalar bu istiqamətdə fəaliyyət başlanmışdır. Aydındır. Əl-Məhəmməd müəllim, bu dəfəki əf sərəncamı, gözlənilən əf sərəncamı təxminən neçə nəfər məhkuma şamil olunacaq və onların arasında qadınlar, yetkinlik yaşına çatmayan uşaqlar varmı? Mən bir mənalı surətdə qeyd etmək istərdim ki, müraciət edən şəxslərə onun əqidəsindən, dinindən, belə deyək, cinsindən, yaş məhdudiyyətindən asılmır, hamını eyni yanaşma var. Həm fərdi yanaşma var, həm də eyni yanaşma var. Çünki ona fərqli cinayətlər ediblər, fərqli o baxımdan. İndi də yüzlərlə artıq müraciətlərə baxılıb və mən istisna etmirəm ki, bu əfsərancamı da miqyas etibarilə heç də az olmayacaqdır. Əlbəttə, konkret rəqəm söyləmək doğru olmaz, çünki bilirsiniz ki, əf etmək hüququ prezidentimizə məxsusdur. O, cənab prezident tərəfindən müəyyənləşdiriləcəkdir. Bütövlükdə nə qədər şəxs. Amma hər halda düşünürəm ki, Azərbaycan tarixində bu il çox mühüm yer tutan illərdir. Cümhuriyyətimizin 100 illiyidir. Azərbaycan Respublikasının mərhum prezidenti, milli lideri Heydər Əliyevin 95 illiyidir. Və belə mühüm tarixlərdə imzalanan əf sərəncamında güman edirəm ki, sayılar heç də az olmayacaqdır. Yubileylərlə bağlı, həm də Cümhuriyyət ilinin elan olması ilə bağlı amnistiyanın olacağını dairədə fikirlər səslənir. Amnistiya gözlənəndir. İlin əvvəlində Milli Məclisin deputatı Siyavuş Novruzov tərəfindən belə bir fikir səsləndir ki, amnistiya, Milli Məclis amnistiya haqqı qəbul edə bilər. Eyni zamanda çoxsaylı digər müzakirələr başlandı. Digər deputatlar da bu məsələ ilə bağlı fikirlərini bildirirlər. Mən istisna etməzdim ki, 2018-ci Cümhuriyyətin 100 illiyi ilə bağlı, amnistiya ilə bağlı Milli Məclis qərar qəbul edə bilər. Amma bəzi məsələlər var ki, bu məsələlərlə bağlı bir mənalı fikir söyləmək xeyli çətindir. Əlbəttə, qanunverici orqanın iradəsi ilə bağlı məsələdir. Amma eyni zamanda nəzərə alsaq ki, sonuncu amnistiya haqqı 2016-cı ildə olmuşdur. Hörmətli xanım, birinci vizsə prezident Mervan xanımın təşəbbüsü ilə ümumiyyətlə son illərdə, son 3-4 amnistiya haqqı olmuşdur ki, bu Mervan xanım təşəbbüsü ilə olmuşdur. Azərbaycan Respublikası birinci vizsə prezidenti. Və bu amnistiya haqları nəticəsində üst-üstə 40 minə qədər şəxs cəzadan və cinayət məsuliyyətindən azad edilmişdir. Bu, çox böyük bir rəqəmdir. Eyni zamanda bütövlükdə ölkə üzrə indiyə qədər müstəqillik əldə edilən bugünə qədər 11 amnistiya haqda olmuşdur. Buna qədər bu amnistiya haqları nəticəsində 100 minə qədər şəxs cəzadan və məsuliyyətdən, cinayət məsuliyyətindən azad edilmişdir və yaxud məhkumluq götürülmüşdür. Amma nəzərə alsaq ötən il
böyük bir əf sərəncamının olması, bu il yeni bir əf sərəncamının olması ilə bağlı niyyətlərin səslənməsi, eyni zamanda ötən il Cinayət Məcəlləsinin 300 tərkibinə, maddəsinin 300 tərkibində dəyişiklik baş verdi. Bu dəyişikliklər nəticəsində çoxsaylı məhkumlar barəsində ya cəzadan azad edildi, bəzi cinayətlər dekriminallaşdırıldı, yəni həmin əməllərə görə cinayət tərkibi ləğv edildi. Bəzilərində sanksiyalar azaldıldı. Bunun nəticəsində hardasa hesablamalara görə 9000-ə qədər məhkumə aid ediləcəkdir. Həmin cinayət məcəlləsində edilmiş dəyişikliklər. Bu da bir çox şəxslərin belə ki, azadlığa çıxmasına, bəzi şəxslərlə bağlı cəzanın azaldılmasına gətirib çıxartmışdır. Yeri gəlmişdən qeyd edim ki, elə təkcə cəza çəkmə müəssisələrində 5500 şəxslə bağlı işlər verilib məhkəmələrə, məhkəmələr baxır. Onların 2500-lə bağlı artıq məhkəmə qərarları vardır. Onların bəziləri, yenə dediyim ki, Cinayət Məcəlləsində dekriminallaşma baş verdiyi üçün, ayrı-ayrı əməllərin cinayət məsuliyyəti aradan qalxdığı üçün azad edilmişdir. Bəzilərin cəzaları azaldılmışdır. Amma bu proses davam edir. Bu işlərin çoxsaylı olması təbii ki, biraz bu amnesti aktı ilə bağlı qərarın qəbul edilməsinin mümkünlüyü ilə bağlı məsələlərdə bəzi suallar yarada bilər. Aydındır. Amma Aydındır. Əli Məhəmməd müəllim, sonuncu sualımı da verim. Xahiş edirəm, qısa cavab verin sualıma. Öyrənmək istəyirdim ki, sizin praktikanızda artıq neçə illərdəki işçi qrupunun üzvüsünüz. Sizin praktikanızda elə olubmu ki, qərar verilib, insan məhkum əfv olunub, amma təkrar yenə cinayət törədib və təkrar məhkumluq həyatı yaşayıb. Və bunlarla bağlı sonrakı addımlar nələr olur? Çox yaxşı sualdır. Bəli, mən 2 ildir əfv məsələrcə komissiyanın üzvü təyin olmuşam hörmətli prezidentimiz tərəfindən. Amma əfv olunan şəxslərin yenidən cinayət edərək, cinayət etməsi ilə bağlı faktlar o qədər çox saylı deyil. Onlar arasında olur. Amma bu, belə deyək ki, tutaq ki, faiz qismində hardasa 0,5%, 1% bütövlükdə əfv edilənlərin ola bilər. Ola bilər maksimum. Bunlarla bağlı da həmin əfv məsələrcə komissiyanın əsasını onu göstərir. Əgər şəxs əvvəl amnistiya tətbiq olunubsa, əfv olunubsa, təbii ki, bu şəxslərə münasibətdə çox ciddi bir yanaşma var. Heç də onlar, demək olar ki, əksər hallarda yenidən onlara əfv və sərəncamı düşməsi ehtimalı çox az olur və yaxud olmur. Çox sağ olun, təşəkkür edirəm Əli Məhəmməd müəllim. Bir daha xatırladım ki, müsahibimiz Prezident yanında əfv komissiyasının üzvü Əli Məhəmməd Nuriyev idi. Sağ olun.